Yaraşmaz bizim hakkımızda böyle söhbetler. Ahı biz ikimiz de evliyiz. Ben Yaşar'ı tanıyanda artık Yaşar evliydi. Yaşar'ın bir kızı var idi. Ülviyonda bak körpeydi. 3 yaşı var idi. Sonra Ülker oldu. Yani ki sonra ben onun ailesine yakın oldum. Hatta o vaxtlar bu söz söhbət daha çok idi ki Yaşar ailesinden ayrılır, Yaşar Frengiz alır, ne bileyim aldı. Biz yadıma gəlir ki Moskvada hava limanında aşağı düşəndə orada bir arvat bizi gördü, zəmbini koydu da ay Allah sağ qurban olum, axır ki bunlar evləndilər, Yaşar dedi evlənməmişik, ay xala bizi zibilə salma, biz Moskvaya gəlmişik konsertə, pul kazanmağa. Mənim ömrümdə ən xoşbəxt günlərdən biriydi. Biz bir-birimizi sevirdik. Elə bil bütün dünyanı mənə vermişdilər. Amma ertəsi gün o gəlmədi. Üçüncü gün deli kimi olmuştum. Dördüncü gün telefonda eşidəndə ki o köçüb gedib, başa düşdüm. İtirirəm onu. İtirirəm. Yaşar'la benim ilk tanıştık dövrüm, demeli ben institutu okuydum, o vaxt institutuydu Mirza Qaliyev adına. Azərbaycan İncəsənət İnstitutu. Orada ben Yaşar müəllim işləyirdi, gənc müəllim. Ya da bilmem işləyirdi, işləmirdi, valla tez görürdüm onu. Şux, qəribə yer işi var idi, diqqətlə baxmağı vardı. Və mən həmişə görəndə təbəssümlə ki, salam verirdi, biz növbəyə düzülürdük. Çünki ben onu tanıyırdım Şuşadan, artıq 10-cu sinifdə oxuyanda Aslan Qaraşarov rolunu oynamışdı televiziyada Sovet İttifaqı qəhrəmanı və o da bizim küçə o vaxt Aslan Qaraşarov Şuşada adlanırdı və o aktyor artıq beynimə həkk olunmuşdu ki bizim küçənin adını oynayıb Yaşar. Hə, mən ona qaçıb tez salam verirdim, həmişə deyir, sən Ofeliya Sənanın qohumusan, deyirdim, yox, elə deyir, bu da gülür elə. Sonra hətta bir dəfə Azərbaycan televiziyasında o bir qırçı rolunda oynayırdı, yəni bunu heç bəlkə də tamaşaçılar bilmir. Orada bunun ətrafında belə bu mahnı oxuyur, nəsə qızlar belə rəqs eləyə gedir. Bax, o qızların biri mən idim. Mən də bir həvəslə getmişdim ki, orada o qırla, nə bilim, vedrədə, mən də orada ki, tək onu görüm. Tariyel Vəliyev rəhmətlik, bu da deməli Sən Axtarıramı çəkmək istəyəndə Elçin çünki Yaşar üçün yazılmışdı, amma Gülnar axtarırdılar. Tariyel müəllim də deyib ki, bir qız var, gənclik estradasını aparırdı bizdə. Onu tapın bir ondan görüm, onun belə qəribə gülüşü vardı, o Elçin əsəbləşdirməliydi axı. Gəlib Yaşar deyib ki, o təzədir, hələ deyib ki, o bir yoxlayaq. Mən də belə utancaq olduğumdan tərəf müqabimin gözünün içinə belə düz baxa bilmirdim. O məni öyrətdi tərəf müqabimin düz gözünün içinə baxmağı Yaşar ki, məşqlərdən. Sonra Yaşar dedi ki, yox, elə gəl bunu çəkəyində. Sonra da biz birinci sən elə oynadıq ki, da bütün Azərbaycan bizim haqqımızda artıq şayələrə başlandı ki, Yaşar Nuriyev Frəngizi sevir və yaxud da Frəngizlə ailə qurdu, qoşuldular, qaçdılar, nəm Azərbaycandan getdilər, nəm başladı artıq şayələr ki, o dərəcədə biz bu tamaşanı oynamışdıq ki, hətta mənim yadıma gəlir, orada bir yer vardı, o deyir, sən yaxşı qızsan Gülnar. Yəni, mən orada ağlaya-ağlaya çevrilib Yaşara baxmalıydım. Rejissor 3 dəfə dedi, mən də cavan uşaq ağlaya bilmədim mən. Və mən 3-cü dəfə başımı qaldıranda gördüm orada belə Yaşar ağlayır da Elçin. O daha da təsirli alındı. Yəni, yaxşı ki elə mən ağlaya bilmədim, o ağladı. O dedi ki, sonra mən səni görsən necə mühafizə elədim də, burada mən səni qutardım, xilas elədim. Yəni, sonra elə şayələr yayıldı. Biz 35 ilə yaxın demək olar ki, çiyin-çiyinə elə tərəf müqabili olaraq bir yerdə başladıq, çəkildik, bir yerdə olduq, qastrollara səfərlərimiz oldu, yəni ki, bir yerdə olduq həmişə. Və həmişə fəxirlə deyirdi ki, bizdə adətən elə olur ki, teatrda tərəf müqabiləri uzun müddət olursa, nəsə bir dava düşür, qırğın düşür, ayrılırlar, dalaşırlar.
həmişə onu çox fəxrlə deyirdi ki, biz nə yaxşı ki, neçə il dalaşmamışıq. Düzdür, küsürdük, barışırdıq, inciyirdik, o hər yerdə olur. Kimlər gəldin, kimlər getdin bu dünyadan, bu dünyadan. Kimlər gəldin, kimlər getdin bu dünyadan, bu dünyadan. Arif olan nakam getməz bu dünyadan, bu dünyadan. Məni görəndə yoldaşı deyirdi, rəhmət, elə bir 5 yaşında uşaq olur deyirsən. 5 yaşında, elə məsumluq gəlirdi onun üzünə, sevinirdi. Mən özü də o, deməli, sonuncu dəfə mən gedəndə onun yanına Türkiyə, Nişantaş, o tərəfdə olur deməli, getdim, bizdən bir gün sonra rəhmə gəlməliydi, mən bacımla getmişdim. Biz də belə oturduq, hətta bacımın qızı da yanımda idi, o biri bacımın qızı. Oturmuşuq belə üçümüz, bu da yatıb, hələ rəhmə də sabah gələsidir. Yatıb belə güldü birdən durdu, onda heç yeyib eləyə də bilmirdi də nəsə ona. Durdu belə dedi ki, aa, siz də hara gedirsiniz, komplek gedirsiniz. Mən də görürəm, o gəlir, baxır, qaçır, bu gəlir, baxır, hamı bütün, indi hər xəstənin yanında, axı belə bir təşvişə düşmə var elə bil. Soruşdum nə məsələdir, gördüm gəlirlər, kişi, qadın, fərqi yoxdur. Yaşar dedi ki, əşi, rəhmənin işləri də gətirib verirsən şəkilini, buradakılara göstərib ki, mənim ərim bu qarını sevib, amma bu qarı heç vaxt mənim ərimi sevməyib. Mən dedim ki, rəhmə yoxdur ki, gedim xəstə dedi, yox, dedim, çağırırlar hamısını bura, hamısını yığdılar ora. Dedim ki, bax, bu qarısı burada yoxdur, mən dedim, qoy, ürək sözlərimi deyim də, bax, bu qarı bu kişidən ötürü dəli divanədir ki, durub Azərbaycandan bura gəlib. Ona belə çox xoş, əlza çaldılar, elədilər. Amma ancaq fikri həmin vaxt rəhmədə idi ki, niyə sabah gəlir, niyə bir gün gəlmir. Siz artıq elə bil ki, rəhmənin iki övladı, yox, üç övladı olmuşdu. Mənə elə gəldi ki, elə bil ki, da artıq bu rəhmədən rəhm olmasa heç nə eləyə bilməz, belə bir vəziyyətdə idi. Dünyasını dəyişəndən sonra baba oldu, amma çox istəyərdim ki, o sağlığında baba olaydı. Onu da həmişə deyirdi ki, görək 60 yaşım olacaq, hələ baba olmadı. Onu fikir eləyirdi. Mənim hələ də onun alo səsi qulağımdadır. Çünki o bir siz 3 dəfə, 4 dəfə mənə dedilər ki, Yaşar dünyasını dəyişib, Yaşar komadadır. Rəhmə dedik, həkim deyib, gedin, hazırlıq görün. Bir də gecə, özə mən tanımadığım telefon nömrələrini çoxun götürmürəm. Yəni, belə baxdıma, gecə 3-də mənə kim zəng eləyə bilər. Alo, gün dedilər, bir dəqiqə gözləyin, Yaşar müəllim sizdən danışmaq istəyir. Bilib, siz qəribə gəldi mənə ki, necə sən, nə, aylan kimi həkimə deyir. Mən deyirəm ki, qoy, mən yığım, deyir, sən danış, həkimlərin pulu çoxdur. Bəlkə yetər, hə? Bəlkə getmək vaxtıdır. Yenə də gözəl şairimizin misraları imdadıma yetişir. Ruhu inciməsin, ona da azca düzəliş verib bəyan edim ki, mən yaşaram, yaşamımı vurmamışam başa hələ. Ürək girib qocalmışam, könül deyir, yaşa hələ.